baxsaq, əksər ölkələrdə minimum əmək haqqı vergidən azaddır. Yenəsinə daha məqsədə uyğundur ki, həmin 200 manatın 400 manata çatdırılması həyata keçirilsin. Yəni minimum əmək haqqı yüksək əmək haqqı deyil. Amma bir tərəfdən istər dövlət, istər özəl sektorda çalışan və minimum əmək haqqı olan vətəndaşlarımız həmin əmək haqqıdan vergi ödəyirlər. Ona görə də əslində vergidən azad olan hissənin 400 manat olması daha məqsədə uyğundur. Çünki vergidən azad olan hissə minimum əmək haqqıya uyğunlaşmalıdır. Vergidən azad olmanın 200 manatdan 400 manata qaldırılması məsələsi. Misal üçün o qaldırılsa idi özəl sektorda, yəqin ki, sual çıxardı ki, niyə özəl sektorda qaldırılıb, dövlət sektorunda isə 200 manat qalxır. Çünki bu daxildə müzakirə olunub, yəni biz həmkarlarla bunu müzakirə etmişik. O mövzu qalxardı. Bunun isə tək 200 manatdan 400 manata qaldırılmanın dövlət büdcə gəlirlərinə kifayət qədər çox təsiri var. Yəni burada biz müəyyən bir yenə də balans tapmalı idik.